Dənizin dərsləri, qocanın doğuşdan əfsanəsi. Bir qoca balıqçı hər səhər günəş doğmadan yelkən açardı. Dəniz onun evi, balıqçılıq isə həyat mənbəyi idi. Yorğun bədənlə evinə dönsə də dənizlə mübarizədə qazandığı sükunət onu yaşadırdı. Amma bir gün hər şey dəyişdi. Bir qəfil böyük fırtına çıxır və onu dənizin amansız dalğalarına təslim edir. Günlər keçir, yeməksiz, susuz, ümidsiz bir tənhalıq. Amma balıqçı sınmır. Bilikləri və qəlbinin inadla yanğısı ona yaşamağa güc verir. İnsan böyüklüyünü çətinlikdə tanıyar, deyirdi. Nəhayət, sahilə çatır. Amma əvvəlki balıqçı deyil. Dənizdən öyrəndim ki, sərt dalğalara dözmək lazımdır, amma axının səni haraya çəkdiyini qəbul etməyi unutmaq deyə düşündü. Bu təcrübə həm onun, həm də bizim üçün bir dərsdir. Həyatın dalğaları səni də yorarsa dayanma. Çətinliklər humanı formalaşdırır. İçindəki gücə inan, həm də axının səni hansı mənalı bir sahilə apardığını dərk et. Videonu bəyən və sevdiklərinlə paylaş, çünki bu hekayə hər kəsin öz dənizi ilə üzləşməsinə bir işıq tuta bilər.